Qoşulandan bu sınağa xeyli gəliblər qabağa. Əminəm ki, güləci növbə çatdı Qaradağa. Qardaşım, nə oldu? Bir söylə görək. Dedilər bu şirkətdə yox sənə çörək. Səndə də alınmaz, yəqin dəydəsiz. Bu şərtli müsahibəyə girmək faydasız. Salam müəllim, gəlmək olarmı? Sən Allah, tez otur alma vaxtımı. Tez bazar özündən danış bir qədər, müqayisə eləyim, verim bir qərar. Nə deyim bilmirəm, hardan başlayayım? De ki, təcrübəm var, mən alqışlıyım. Müsahibədən vardı xeyli təcrübəm, söhbət işə gələndə sıfırdayam mən. Nə üçün əsasdır sənin üçün bu iş? Çünki mən 3 illik qalmışam işsiz. Hansı vakansiya üçün gəlmişsən bizə? Maaşı ən yüksək olan hansıdır sizdə? Yəni ki, pul üçün verirsən deyər. Heç pulsuz yaşamaq olarmı məyər? İllər sonra görürsən özünü harda? Pul olsa kafedə, olmasa parkda. İki diplomun var imiş, CV-də yazıb. Yəqin ki, CV-lər məni səhv salıb. Nə dərəcədə bilirsən ingilis dilini? Güclə danışıram, mən öz dilimi. Deyirsən, heç bir bilgin yoxmu dillərdən? Yüngülcə bilirəm, qarğa dilindən. Görünür yamanca pis vəziyyətin. Sənə iş tapmaq da olacaq çətin. Eybi yox, gərək biz şefi pozmayaq. Gəl görək sənin üçün bir iş axtaraq. Aha, tapdım. Buyur, bax budur sənin işin. Əla,